Cəmilə, can, MFO, hə. Dünən necə ağlamışam, hönkür-hönkür, onların o çıxışına. Masar, Fuad, Özkan, biz onlarla böyümüşük. Tanıyırsan da onları, Xurama. Bir gün olacaqmı ki, sən deyəsən ki, mən dünən şaqqamaq çəkib ürəkdən gülmüşəm. Yox. Dünən ağlamışam. Çünki qarşıma çıxmır elə şeylər. Dünən qəm, üstünə qəm gəlir. Hə, rastıma çıxdı. Yox, yaxşı şeylər oldu, gülürəm yəni. Hmm. Güldümsə də məni saxlamaq olmur. Gözümdən yaş gələnə qədər gülürəm. Onda da ağlayırsan. Onda da, güləndə də ağlayıram. Bir həyatda adama kimdən zərər gəlməz. Deyir, güləndə gözümdən yaş gəlirsən. Necəsən? Əlayam, yaxşıyam. Mən də hər kəsi salamlayıram. Hədiyə gətirmişəm sənə. Dünən bunu görən kimi düşündüm ki, ah, bu ancaq Xuramana yaraşar. Məni düşünmüsən dünən. Ay Allah, ürəkdən ürəyə bir yol var. Karobkasını da indi açdım, ora qoydum yaxşı ki. Yaxşı, çox təşəkkür edirəm. Bəlkə verəsiniz artıq hədiyəmi. Çox... Səhəri miydim? Aha, öz-özəli, ziballı. Gözəl. Diyan. Nə oldu? Aa, bu nə gözəl belə təsadüflü gündür. O nədir elə mənim üçün gətirmişsən? Sənə də hədiyə gətiriblər də. Mən qaynanama sən mi? Xoş gəldin. Diyan da onu elə vermirlər ki. Nədir o? Xoş gəldin. Özüm açanda bilim. Xoş gəldin, Əli. Xoş gəldin. Əli, biz məşhuruq səndən, fenomen olmuşuq. Özün internetdə. Bax açsa. Yox, özün aç. Gəl bura, üzvü də görsünlər. Nə vaxt hədiyə almırdım. O nədir? Ay, gümüş üzüyü almışsın. Bu nə üzüyüdü ki? Özü hansı barmağa? Yekədir barmağa. Ya bu üzüyü nə üçündür ki? Mənə de də bunu. Hə, hədiyədir. Hədiyədir? Neçə milyona aldın bunu? Nu, sən üçün endirimə atdı var. Endirim ediblər sən. Mənim üçün endirimə atdılar bunu. Sən də aldın. Hə. Anan icazə ver. Ay Allah. Ay ilahi. Ən saf məhəbbət. Ay sənə qurban olaram mən. Sən başına dönərəm mən. Ay. Bax soran bunları paylaşırsınız. Əziz saytlar. Paylaşırsınız. İnsanlara məni söydürürsünüz. Astagfurullah. Təhqir etdirirsiniz. Yəni bu saf uşaqsı bir hissdir, duyğudur. Siz heç mi məktəbdə müəllimənizə aşiq olmamışsınız? Vallahi. Nə bilim, məsələn, mən uşaqlıqda daima aşiq idim. O mənim üçün ideal kişi obrazıydı. Düşünürdüm ki, ən yaraşıqlı dayı məndədir. Hə, hətta toyunda belə mən onu çox qısqanmışdım. Yəni, uşaqlarda olur da o his, o duyğu. Yəni, bu əlinin də ən saf duyğularıdır bunlar. Yəni, xahiş edirəm, iradlarınızı bir kənara qoyun, biraz da həyata sevərək baxın, uşaqlara sevərək baxın. Hamısı, bax, sənin o suala verdiyin cavabdan sonra oldu. Ki, eşq, məhəbbət deyəndə nə fikirləşirsən? Bəlkə də indi fikrini dəyişir. Ah, bir də soruşum onda səndən, bir də düşək saytlara. Əli, indi sən məhəbbət, eşq belə deyəndə, sevgi deyəndə, ağlıva nə gəlir? Onda demişdin, qadınları qucaqlamaq. O da düşmüşdü saytlara. İndi dəyişdin fikrimi. Səncə eşq, məhəbbət nədir sənin üçün? Nə oldu? Məncə, bax, eşq, məhəbbət budur, bu üzük. Ay səni, ay sən əlişqa. Sənə qurban olum mən. Allah sən o qədər xoşbəxt eləsin. Allah İnşallah sənin toyunda, bilməm də qocalacam, qocalmayacam o vaxtda. Amma sənin toyunda bu görüntülər var ha. Bunları inşallah ki arxivdən yığacağıq. Böyük monitorda şəxsən özüm təqdim eləyəcəm. Hə. Amma gəlin qaça bilər.
Adə, ağzımı yum. Neyini yək, burada oturursan, sonra gedirsən. Qoy geçsin, otursun orada, istəyəndə gələr. Ged anam. Darxanda mənim üçün gəl. Yanağımı da silmə. Ay, mən bilirsən nə hisslər yaşayıram. Artıq o böyüyü, belə bilən böyüyü, belə bir hisslər yaşadırsınız. Mən əyə burada deyiləm, ay Xuraman. Nə pişirəcəksiniz bugün, Xuraman xanım? Xuraman. Görürsən, nə qəşəkdir, butalı, filanlı. Bugün mən xırçıltılı toyuq, şnitzel deyirlər də. Şnitzel, okey. Hazırlayacağım. Yanında da elə xırçıltılı kartof. Acılı biberlə. Oh, no! Çünki özümüz o qədər şirindirik. Çox. Deyirəm ki, biraz acılı istiyotu yesək, hər şey balanslaşar. Təşəkkür edirəm onda, siz başlayın hazırlamağa. Mən qonaqlarımı dəvət edəcəm. Bəli, bəli, bəli. Bugün danışmağa doymayan qonaqlar var. Bax, mövsümün sonudur. Çox yorulmuşuq. Xahiş edirəm, mən az danışım, qonaqlar çox danışsın. Yaxşı, Sayqa. Onsa danışan bir adamdır. Amma gələcək indi buralara. İlin yekunu. Bu il nələr oldu, nələr bitdi. Düzü, biz sözbazda danışacaq bu barədə gələn həftə. Amma xəbərətərdə də məncə bu haqda danışsaq pis olmaz. Sayqa Cahid gəlir. Bizimkilər, yola bu qədər yorulmuşsunuz. Hala alqışlarınız. Necəsiniz Sayqa xanım? Yaxşıyam canım. Xoş gəldiniz Sayqa xanım. Yaxşı, baxın, baxın zövq məsələsi var. Yo, yeri var, yeri var. Az yaşlı sevgilim alıb bunu. Sən bilirsən də ən səmimi, ən ülvi his elə uşaqlarda olur. Bəli. Uşaqlar o sevginin o tərəfini yaxşı dikə bilmirlər hələ, böyüyəndən sonra zatən biləcəklər. Amma o saf məhəbbət var, nə gözəl, sən çox xoşbəxt adamsan. Nəyə görə? Çünki o uşağın indi haradasa olsun bir 7 yaşı. 6, 7, 7. Bu uşaq sən təsəvvürlə ki, bir 70-inə qədər səni xatırlayacaq. Uşaqların yaddaşın. Yo, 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 elə demək. Doğrudur. Əlbəttə. Bəs bir çox müğənnilər mahnılar oxuyurlar. Nəyə görə deyilir ki, uşaqlar daha çox sevsin. Çünki o uşaqlar gəlib ora çatana qədər, o mahnılar ondan birlikdə gəlir. Ay. Olar indi gedməkləşin. Ay, buyurunuz. Buyurunuz, xoş gəldiniz. Təşəkkür edirəm. Siz yaxşı görünürsünüz. Fresh görünürsünüz. Dəyərlim, siz necəsiniz? Yorulmayasınız. Çox sağ olun. Yorulmayasınız. Düzdür, mən daha çox Xuraman xanımı TikTok-dan, ondan sonra İnstagram-dan onun o paylaşımlarını izləyirəm. Bəzilərində yaddaşı salmışam ki, birdən evdə olaram, onu hazırlayıb. Qurbandır sizə, nə vaxt deyirsiniz, hazırlayım sizin üçün göndərim. Ya deyin, gəl bizə Xuraman, bir günlük, iki günlük yeməyimi pişir, düşür, pişir. Yo, yo, sevirəm, orada görüm, özüm hazırlayıb. Onu sevirəm. Sifarişdə var, amma. İsti də özüm qəbul eləmirəm. İsti də, hə, məncə də, məncə də. Mövsümdə, payızda qəşəng şirniyyatlar. Ay, dadlı-dadlı, ləzzətli. Şirniyyatlar da bildir, ağa, Xuramanın ən yaxşı bir sənəcə. Toyuqdan yaxşı nə hazırlayırsa... Operativ şeylər hazırlayır özdə. Çox gözəl hazırlayır da. Tez bir zamanda dadlı, ləzzətli. Mən onu hiss edirəm, hələ videolardan hiss edirəm. Düz deyirsiniz. Toyuqdan 70 cürə yemək hazırlayım, verim süfrəyə. Bəli. Yəni, belə qaynanadan kim inciyər ki? Bək yapış. Gözəldir mənim qaynanam. İnşallah onun brilliantını taxasam. Ay, inşallah, inşallah. Cavan bir oğlana ehtiyacımız var indi. Aha. Hə, gəlsin, bütün hisslərimizi, duyğularımızı yenə kökləsin, aparsın o tərəfə, o tərəfə. Çünki, ümumiyyətlə, bilmirəm nəyə görəsə, məhz gitaranın ki səsi var, mənə o illəri xatırladır. Bugünkü gün gitara musiqisində ümumiyyətlə nə cür istifadə edirlər, bilmirəm. Eşitim sən, təz yeni növ gitara filan. Yeni növ yox. Yəni ki, bir var klasik gitara, məsələn ona bir əvvəllər küçə mahalları deyirdilər də, məhlədə oturub o gitara ilə ifa eləmək. Tintində, tint kənarında. Və bir də var ki, elektron, ondakı ansambl da daha gözəl səslənir.
O vaxtı. O tək, hə. O vaxtı rayon. Mən təsəvvür eləmirəm. Rayon yerində heç yadımdan çıxmır. Mən yaydan yaya gedirdim axı rayona. Onda da toylar olurdu da. Hərdən şəhərdən gələn qızı da toylara çağırırdılar. Balaca uşaq idim. Bakılı qız, Bakılı qız deyə deyə məni bütün toylara aparırdılar. Ürəyim gedirdi. O gitaranın səsi gələndə bilmirəm niyə görəsə. Həmin o palatkadakı insanların sakitcə dinlədiyi o bu havanı hiss eləyirəm. Aparır, aparır, çox uzaqlara aparır. Həm də bizim Allah rəhmət eləsin. Ramiz əmimiz var idi. İndi ailəsi məni eşidirsə biləcək. Ramiz əmigilə biz elə rayona gedərdik ki, həmişə onunla gitarasının səsini eşidək. Elə bilirdim ki, onlar çox müasirdilər. Çox müasirdilər, gitara ifa edirlərsə çox müasirdilər. Buradan salamlayıram hər birini. Baku Elektroniks-də tez təşəkkürümüzü bildirək ki, o gitaranın musiqisi ilə o cavan oğlanı çağıraq gəlsin. Növbəti sponsorlarımız haqqında da elə irəliyən dəqiqələrdə. Hazırsınız mı? Bu il demək olar ki, bizim verişimizə təkrar-təkrar gələn, sevərək qarşıladığımız və sevə-sevə təşrif buyuran o qonaqları biz hər il olduğu kimi bu mövsümdə də sonlara qədər çağıracaq gələcəklər. Çünki il boyu bizə yaxındılar, məncə il sonunda da bizə yaxındılar. Çox danışıram, Rəhman müəllim. Çox danışıram. Hə? Xoşum, mənə orada işarə elə ki, bəhsdə danışdım. Xoşum gəlir. Darıxır bizim üçün, biz də onun üçün. Mənə bax da. İzləyicilər də çox vaxt deyirlər ki, niyə çox danışırsan? Təsəvvür edin ki, qulağınıza redaktor deyir, filan qədər danışmalısan, reklama filan qədər qalıb, bu hissəni doldurma, sən yaxşı bilirsən də cahid onları, sayqa. Sayqa həmişə cahidə deyirəm. Deməli, bu aparıcı da neynəsin? Təsəvvür edin ki, danışa bilməyən aparıcı var. Vay, vay, yaman yerdə axramladıq. Bəli, bəxtiniz gətirib, əziz ayır bir ailəsi. Xoş gəldiniz, Rəhman müəllim. Ay, Rəhman müəllim. Çox sağ olun. Necəsiz? Salam. Sosial şəbəkədə aktivliyi ilə seçilən kişi. Əvvəla, hər kəsə, bütün tamaşaçılara, mənə zümrütün gözü ilə baxmağı məsləhət görürüm. Uzaq sahillərdə də deyirik. Mənə cavan oğlan dediniz. Bir də bir təbrikim var, icazı versəniz. Mən sənin nişan günü münasibətlə sənin ürəkdən təbrik eləyirəm. Bəli, nişanlım bunun adı Əlidir. Bəli. Təsəbbür elə ki, belə qaynənə də hər kəsə qismət olası bir qaynənə deyil. Bu da belə. Və bundan sonra bütün tamaşaçılarınızı salamlayın. Qaynanaların iç üzü ailə qurandan sonra açılır. Orada niyə dayanmısınız? Gəlin də, şirini qaldı əlimdə. Hələ söhbət eləyir. Hə, gəlirəm. Söhbət eləyir. Dana, hələ bir qoy gerək. Biz reklama buradan çıxmaqdır. Bütün tamaşaçıları salamlayım və bu Güləriz qızla verilişdə iştirak eləmək, valla həqiqətən çox xoşdur. Çox xoşdur, adam özünü yaxşı hiss eləyir. Necə deyim, səmimiyyətim var, gülər üzlüyüm var, özbək qızlarını oxşuyursan, əslində özbək qızları səni oxşuyur. Səndə hər şey ümumiyyətlə yaxşıdır. Valla, xarakterində, səmimiyyətində. Daha çox Yaponlar oxşadır, bu özbək qızı ilk dəfə deyişdirəm. Yaponlara daha çox oxşuyuram deyilə də görəm. Yapon? Yox. Qırğır, özbək bunların gözəllər var, onlar oxşuyursan yox, onlar sonra... Yəni gözələm yoxsa yox? Çox gözəlsən. Çağ reklama! Haa? Bəl, dedin reklam ona görə. Xoş gəldiniz. Çox sağ olun. Təşriflər buyurdunuz. Çox sağ olun. Mahnımız maşallah ki, dəqiqə itibarı ilə o qədər böyükdür ki, biz onu kəsmək heç istəmirik. Ona görə reklamlardan sonra geniş, ətraflı o gitara musiqisinə qulaq asacaqsınız. İnşallah. Üzüyü işiniz. Allah hər bir ailəyə qismət eləsin. Amin. Babadır, bax, baba. Babanın bugün elə bir ki, Turalın balası Mələk bugün bir imtiham verdi. Hə. 4-5 gün bundan qabaq birim verib. Təsəvvür elə ki, birinci sinifə qəbul üçün 75 yerə 9 min adam verib. Təsəvvür eləyin. Bax, təsəvvürünüzdə bunu canlandırın. O günü Tural da deyir ki, deyirəm, neyinirsən, bala, cavabı gözləyirlər ki, SMS gəlir. Deyir, dırnaqlarımızı yeyirik həyəcandan. Və gəldi ki, Məmmədli Mələk Tural qızı keçdi. Aynə gəlsə. İndi ikinci imtihanı bugün verdi. Mən sizi inandırım ki, gələcəkdə, ola bilsin ki, bəlkə çoxunu görməyəm, çünki ömrə etibar yoxdur. İnstituta qəbul olanda mən bu qədər sevinməyəcəm. Ki, indiki o günü necə ağladım, sevindiyimlə ki, indi o ağlamağı bugün də arzuladım ki, 17-sində xəbəri bilinəcək ki, mənim Mələk balam
ora qəbul olunsun. Təsəvvür edin ki, birinci sinifə qəbuldan ötürü nə qədər həyəcan keçirdik. Amma böyük bir məktəbdir. Nə bilim, Allah bütün balalar, bütün babalar, nənələri sevindir. Sənin balan necədir? Sənin balan necədir? Yaxşı. Yaxşıdır. O dəqiqədə gözlər dolur. Başımıza gəlsin. Zümrüt, inandırıram səni ki, bax, Sayqa xanım, Allaha and olsun, o sualları sənə, sənə də, mənə də versələr bilmərik ki, o uşaq nətər yükləndi bu bir il. İl yarım ərzində ki, az yaşların bu nə suallardır? Həddindən artıq çox yüklüdür. Vay, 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 vay. Ay, ay, ay. Allah hamıya kömək olsun. Bizim uşaqlığımız kimi deyil də, yəni ikinci uşaqlar daha ayıqdılar, daha belə deyim, dünya görüşləri başqadır. Bəlkə ona görə biraz da suallar gəlir. Məntiq cəhətdən də, məntiq cəhətdən də indiki uşaqlar yəni bizdən qat-qat güclüdürlər. Reklamadan sonra qayıdırıq. Bax, bunu deyirdim. Rəyinizə sağlıq. Çox sağlıq. Əllərinizə sağlıq. Girirsən o ifaların içərisinə, sonra midi oradan çıx ki, çıxasan. Allah Bəhrəm nəsib ova rəhmət eləsin. Onun ruhuna, qurban, alqış, ruha da alqış deyərlər. Bəhrəm nəsib ova, qal sənə qurban. Ay, Sayqa, çox kövrəksən axırı vaxtlar. Mən yox, normalim. Niyə çox kövrəldim ki? Yox, hər şey yaxşıdır. Necə də işlər? Neynir Sayqa Cahid? Sayqa Cahid? İt nəfsində. Çox inanıram da mən ona yəni. Əslində ağlaqlarla bacarmaq çox çətin şeydir. Bu yaxınlarda bir dənə də verilişdə olduq. Nazəni xanım, bir az tamaşaçı ego kimi baxmasın mənə. Demirəm, mən əcdahayam deyirəm, demirəm, mən təkəm filanım, yox. Sadəcə, Niyaməddin müəllim də, bugün qonaq olmuşdu burada, Niyaməddin müəllim də o verilişdə var idi. Bu necə ağladısa, gecələr mahnısını ifa elədim, elə təxminən o belə Bəhrəmə ait musiqidir, gecələr mahnısını. Belə gözüm yumulu ifa elə, bir də görün, bu necə ağlayır bu nazənim, deyirəm, bala, sən nə qədər kövrəymişsən filan dəşmən. Yəni, ağlatmağı, bacarmaq, mən həmişə deyir, atalar məsələdir, məni güldürən yanında yox, ağladan yanında saxla, deyir həmişə məni. Belə bir məsələ də var. Bəli, duyğularla tutmaq lazımdır. Bəli. O duyğular da başqa bir duyğular deyil, o qədər gözəl anlayıram ki, Sayqanı. Bu yaşına kimi, o yaşadığımız nankörlüklardan tutmuş, hər bir şey var yəni, o hislərin içərisində, hər bir şey var. Bilirsən necədir, əzizim. Uşaq əlini vurar sobaya, həmən dəqiqə ana deyər ki, əl vurma, yanarsan. O bir dəfə, iki dəfə əlini uzadanda ana deyir, yanarsan. Qulaq asmır, amma bir dəfə ki, əlini vurur, yanır. Elə deyilmi? Sonra bir də üstünə gələndə yenə onu unudur, o yanmağını, bir də. Artıq o vərdiş halını alır ki, uzaq başı yanacam da, deyə başa düşürsən. Uzaq başı yanacam, canım bir az ağrıyacaq, amma keçib gedəcək. Ətrafdakı bir çox insanlar və hadisələr də eynən o reaksiyanı verir mənə. Mən bilirəm ki, bir gün ya iki gün o məni incidəcək, sonra örgəşəcəm. Çünki deyirləri, ədalətsiz dünya, nə bilim, haqqına haqa satan dünya, bu həqiqətən var da, amma bunu faciələşdirmirəm. Dramatizə etmirsən. Faciə halına salmıram, bilsən nəyə görə? Çünki mən onu faciələşdirsəm, özüm o faciənin qəhrəmanına çevrilə bilərəm. Axı, içinə atmaq da yaxşı bir şey deyil. İçimə də atmıram, sadəcə olaraq çalışıram o hissəni pozum. Bir də görsən ki, elə insan var, elə bir şey eləyib ki, üstündən böyle uzun bir neçə il keçir. Mən qarşılaşanda həmin adamla, yəni mehriban qarşılaşdım, sonra yadıma düşür ki, axı, mən özümü bloklamışdım bu insana qarşı. Akadisa blokun açarı açılıb, xəbərim yox. Kim yoxdur ona görə, hə? Sayqa, nə? Nə qədər bloklayırsan, blokla. Əşi, bilsən nə var, bu həyatı biraz bundan öncə çox gözəldir, ömür qısadır. Bu həyatı, mən bu qısa ömrü... Mən yaşayıram və mən gedirəm də, onu da onun dərdini çəkin, bunun problemini, bunun mübarizə, buna qisas, buna düşməncilik və özümə nə zaman vaxt çatacaq?
Yaşa dolandan sonra başa düşürdü adam onu. Ya ama ben çok həmişə belə olmuşam. Onu sonra mı anlayırsan? Həmişə belə olmuşam. Çünki olub ki, təsəvvür edin ki, bir pislik, iki pislik, üç pislik, hardasa 24-25 yaşım vardı o zaman. 25 yaşındaydım. Evvel bir Sara Radio vardı. Bəli, 104 FM. Mesela ora baş redaktor, oranın direktor kimiydi de. Yani o vəzifəni daşıyırdı. Mesela ora ben baş redaktoruydum. Bir iki de o kadar necə olur? Bu adam gelir ve burada rehber olur. Ve bunun rehberliği altında işlemek. O kadar pislikler elədi. Axırda dedim bir sizinle var. Bu rehberlik de sizin olsun. Bu iş de sizin olsun. Ben bir tane öz işimi götürüm. Öz efirim vaxtımı götürüm. Mənim bəsimdir. Yani bu bir dəfə keçdim, iki dəfə, üç dəfə. Hətta dəfələrlə belə oldu. Məsələn, yeganə bir tane ayrıbı oldu ki, mən mövzumu bitirdim. Və belə qərara gəldi ki, ben bir il, il yarım, neyse de bir müddət mən uzaqlaşmaq qərarını, yəni qarşılıqlı olaraq müzakirə şəklində biz öz qərarımızı verdik. Mən buradan Rəşad müəllimi salamlayıram, onu çox istəyirəm. Yox, hamımız çox istəyirik. Onu çox istəyirik. Biri var ki, sən onu bəlkə son illərdə tanıdın, amma mən onun elə özünün müxbir olan vaxtından tanıyıram. Yəni uzun illər bizi birləşdirir. Yəni demək istəyirəm ki, biz bir-birimizi anlayaraq ayrıldım. Ona görə də mən bura istənilən vaxt, istənilən proqrama rahat-rahat gəlirəm. Və məni də bura rahat-rahat dəvət edirlər. Yaş, kimləri təmizlədin ətrafından? O, çox insanları təmizlədim. Çox məndə təmizlə. Telefonumda elə insanlar var ki, artıq bir neçə ildir rəhmətə gediblər. Onların nömrəsi var. Elə də, belə deyək də, mənlə rəhmət getmişlər var ki, onları pozmuşam. Mən onları silmişəm. İstəmirəm də telefonunda açanda o mənim telefonumda qalsın. Lev Tolstoyun bir sözü, bir cümləsi burada bir aforizmi gedir. Deyir, Allaha dua etdim ki, düşmənlərimi məndən uzaq et. Bir də gördüm ki, deyir, dostlarımın sayı azaldı. Sən demə düşmənlərim dostlarımın arasındaymış. Hər zaman elə oldu. Yadın bizdən nə işi var? Elədir. Və yeri gəlmişkən həyatda Sayqa xanım, nəyə istəyirsən öyrəş, amma bir şey var, ona öyrəşmə. Deyirsən əzabə öyrəşmə filan filan. O misallar gətirdin ki, biri gəlir mollanın yanında ki, molla, mənə bir dua yaz. 35 yaşım var mənim. Mən nə var qədər belə kasıb dolanacaq. Buna duanı yazır. Deyir bala, yox 25 yaşı var. Deyir 35-ə kimi belə kasıb olacaqsan. Gələs oğlan sevinir ki, ondan sonra yaxıq, deyir ondan sonra nə olur, deyir ondan sonra vərdiş eləyəcəksən, deyir, vərdiş eləyəcəksən. Kasıl olmağa vərdiş eləyəcəksən. Bir dənə ona vərdiş eləyəcəksən, heç kim vərdiş eləməz. Necədir? Yox, mən o vərdişlər, mən hər zaman çalışıram özümdə və ətrafdakılarıma da pozitivli götürüm, pozitiv olub. Çünki o negativ zaten, o negativlər bilsiniz ki, elə bir mikrob kimidir də, bu bizdən birlikdə olmalıdır. Yəni, bunu istəsək deyək ki, mikrobsuz, onda, məsələn, insan bədənində də mikroblar var ki, onsuz insan bədəni daha çox nəyəsə uğraya bilər. O mikroblar daim gözümüzün qabağında olmalıdır ki, sən varsan. Bəli, və elə mikroblar da var ki, o bizim hüceyrələrimizi daha da sağlam tutur. Bəli. Bəli, çünki bizim insanın daxili nədir? Axtarsanız, yəni yarı bir hissəmiz mikrobdan və qurtdan ibarətdir. Hansı ki, onlar bizim sağlamlığımıza müsbət təsir göstərir. Ona görə də Allah o mikroblarını da canını sağ eləsin. Bəli, salamlayırıq onları da. Siz olmasanız yaşlıların qədri bilmərik. Bir də çox qəribə bir şey, çox qəribə bir şey olub ki, hamı bir-birinə elə mülayim, elə belə gülər üzlə baxır, nə bilim, hamı çox yaxşıdır da, çox yaxşı görünür. Amma o bir söz var ki, o sözü həmişə oxuyanda doğrudan da özüm-özümə stimul tapıram. Deyir, aldatmasın səni mələk üzlü baxışlar. O baxışları olan insanları da şeytan özü ayaq üstə alqışlar. Yəni, doğrudan da aldanmayaq çox şeyə. Deyirəm, amma hələ də bu yaşıma kimi özümdə aldanıram.
O onsuz da belə də gedəcək. Bu 35 yaş məsələsidir. Hə, vərdiş. Bu artıq bir vərdişdir. Vərdişdir. Elə də olacaq. Bəli. Yer gəlmişkən, qaynar xəttimiz aktivdir. Bu ayın sonuna qədər. Nə qədər ki canlı efirlərimiz var, telefon nömrələrimiz aktivdir, qaynar xəttimiz aktivdir. İstər ad günləri, istər bəxtəvər bir xəbər bölümümüz, istərsə də hədiyə qazanmaq üçün suallarımızı cavablandırmaq istəyən izləyicilərimiz üçün o qaynar xətt aktivdir. Necəsiniz? Gözəl qoxusu gəlir, nədirsə, toyunun qoxusu gəlir. Hələ ki, qalıb bir də kartofu qızartmaq. Düzdür, biraz səliqəsiz oldu. Amma bir şey deyim ki, çox doydurucu şnitsellərdir. Bəli, istisi dadına baxa bilərsiniz. Restoranda gedib şnitsel yeyirik bu nazikliyində, yəni belə nazikliyində. Qiyməti də neçə? Qiyməti də qalın. Oldu qiyməti. Qiyməti qalın, öz nazik. Evdə özünüz hazırlayın, qeşən yeyin, soğanları da qızartdım belə xırt-xırt. Düz istədiyim kimi alınmadı. Yəni, adamın istədiyi kimi ancaq öz mətbəxində alınır. Ay, sağ ol. Başqa mətbəxdə pişən yemək, yəni istədiyi kimi alına bilməz. Alo. Alo, salam. Salam. Araz müəllim. Bəli. Necəsiniz? Salamlayıram hamını, şükür. Necəsiniz, Araz bəy? Şükür, yaxşıyam. Haradasınız? Haradan zəng vurursunuz? Bakıdan. Bildim Bakıdan, yəni deyirəm ki, haradasınız, bağdasınız, evdəsiniz? Yox, evdə. Siz də bizim kimi hələ işləyənlərdənsiniz. Bəli, bəli. Tək həmişə iş olsun. Qonaqlarımızı salamlayıram. İşdiniz, evdə nə gəzirsiniz? Yaxşı, çox uzatmayayım, yaxşı. Ay, Araz bəy, 1, 2, 3. 3. 3. Yandım qaynana. Niyə 3? Çünki atalar işdən deyib ona görə. Yazıq atalar, bəlkə də işləyəməyiblər. Sualı oxuyuram. Amma diqqətlə qulaq asın, yaxşımı? Mən çünki istəyirəm ki, hədiyə udasınız. Həyat yoldaşınız var? Bəli. Belə baxımlıdır, baxımlı deyəndə ki, göndərirsiniz onu arada bir baxıma filan, gözəl. Bəli, bəli. Ay, nə gözəl, nə gözəl. Dünya ölkələri arasında ən uzun ömür sürən qadınlar harada yaşayırlar? Yaponiyada, San Marino'da, Hong Kong'da, Hong Kong. Bir də Avstriyada. Hong Kong'u belə yaman dedin. Yəni, Hong Kong'daki qadınları düşündüm bir anlıq. Ümumiyyətlə, bütün qadınlar uzun ömürlü yaşasınlar. Ay, amin, amin, cəm. Başda analarımız olmalı. Məncə... Ay, onlar ümumiyyətlə həmişə yaşasınlar. Bəli. Məncə Hong Kong. Niyə sizcə Hong Kong? Çünki deyə maraqlı məlumatları mən araşdırıram sosial şəbəkə vasitəsilə. Araşdırırsınız. Mən əminəm ki, bu dəqiqə siz Google-a girmişsiniz, yazırsınız orada. Yox, yox, heç yerə girmişsiniz. Hong Kong'da qadınların orta yaş ömrü 87 ildir. Yəni, düz tapdı adam. Və niyə görə həyat yoldaşınızı soruşdum? Çünki hədiyəmiz estetik mərkəzinə belə bir kupondur. Çöhrə estetik mərkəzi bugün Azərbaycanda öz sözünü demiş, ən ön sıralarda gedən, ən peşəkarların yığışdığı, o ən sözündən acığım gəlir əslində, ən sözünü də demək, işlətmək olmaz da bilirsiniz. Amma yəni, əndir də, əndir. Yəni, çöhrə klinikası əndir. Salamlayıram buradan bütün əməkdaşlarını çöhrə klinikasında əmək keçən hər kəsi və minnətdarlığımızı bildiririk belə bizə hədiyə göndərdikləri üçün. Biz də bunu izləyicimizə veririk Araz bəyə. Araz bəy də xanımınızı göndərin, getsin. Yaxşı mı? Oldu. Gözəlliyinə gözəllik qatsın. Xanımlar uzun ömürlü olsalar. Kişilərliyini yerlər. Uy! Amma kişilərin ömrü daha qısa olur, hə? Statistikada da elədir də. Baxır, onun xanımı necə xanımdır? Deyingəndirsə, hə? Subaydırsə. Yaxşı, deyingən kişilərin qadınları bəs. Valla, indiki dövrdə kişilər daha çox deyinir. Arazlardan. Kişilər daha çox deyinir. Kişilər daha çox deyinir. Bir dəfə bir sorğu keçirirlər, hərdən qarşılaşıram. Türkiyədə insanlardan sorğu keçirir kişilərdə, bir 7-8 nəfərdən, qadından. Deyir, Əzrail gəlsə, eşini mi verirsən, yoxsa özün gedərsən, deyir, eşimi verərəm. Neçəsində sual olunur, hamısı deyir, eşimi verərəm. Ah, yazıq eşdə. İki dənə kişidən soruşurlar ki, Əzrail gəlirsə, eşini, karnı mı verirsən, yoxsa özün gedərsən, özüm gedərəm, deyir. Nə demək istəyirsiniz? Hamı mı? O qədər bezib ki, arvad nə deyir, Əzrail gəlsin, mən aparsın. Kim dedir? Mən? Yox, əmin o kişi. Hə də, yox, kişi deyir ki, məni aparsın deyir, karım qalsın. Hə də?
qarısının əlindən deyir, məni apar canım qutar. Canım qutar. Siz yaxşı tərəfə onu... o yaxşı yoldaşlardan biri sizə qismət olub deyə çox şanslısınız. Yeri gəlmişkən salamlayıram yoldaşı. Çox sağ olun. Yəni xaric edirəm hamıya bunu şamil eləmək. Yeri gəlmişkən bu yaxınlarda 35 illiyimiz tamam oldu. Ay maşallah. Mənim də anamın atamın 40 illiyi tamam oldu. Və hər kəsə indiki gənclərə arzulayıram. Yəni 6 aydan sonra boşanma qərarını verməsinlər. 5 aydan sonra, 1 ildən sonra. 35 il, bir igidin... Amma ömrü çürütmək də vardı. Ay, başıma dönüm. Yəni, nə bilim, indiki müasir dövrdə məndən soruşsanız, bu sualı mənə versəniz. Yəni, ömür çürüyürsə əgər, xoşbəxt yaşamaq əlbəttə ki, hər xanım istəyər ki, həyat dolaşına xoşbəxt bir ömür sürsün. Problemli yaşayışdırsa, məcburiyyətdə mən niyə həyata gəldiyim o bircə ömrüm var, onda çürüdüm. O da doğru sözdür. Mən demirəm ki, elə çürüd özünü, qəbir evinəcən, onu yox. Əvvəla elə qurun, elə tənzimləyin, elə balanslaşdırmalıydınız ki, heç o şey də olmasın. Amma o da səndən asılı deyil. Bu travmaların biri yazısıdır. Məsələn, normal bir ailə qurmuşsan, səndən uzaq olsun deyil. Yəni, sonra... Məndən uzaq olsun dedik ki, gəlb başıma yəni. Aydındır, başa düşünün. O mənada deyirəm ki, sən bir normal ailə qurmuşsan, amma bir ildən, beş ildən sonra zay çıxıb deyə məcbursan sən. Bu, mütləq şəkildə sən ömrünü çürütməməlisən. Amma hər kəsə arzulamıram da, çürüyə ailə arzulamıram. İstəyirəm ki, hər kəs... Valla, 10 il dözdüm, 10 il dözdüm. Dedim, yox, yəni o adı üstümə ala bilmərəm. Zəmanə dəyişib. 10 ilin içində nə qədər şey dəyişib. Qızlar 2 ayın, 3 ayın gəlinləri qaynanamla sözüm düz gəlmədi, yoldaşımla xasiyyətlərimiz tutmadı filan ayrılmağa başlayıblar. Mənə çox gülməli gəldi ki, sən 2 ayda, 3 ayda onun xasiyyətini necə bilə bildin? Yəni, nə baş verdi bu 2-3 ayda? Amma indi fikirləşirəm ki, 10 ilimi kaş mən də verməzdim də yəni. 10 ilim... Bir ömrün yarısı deməkdir də yəni. Şükür, bugünkü günə şükür. Nəysə, şükür, bugünkü günə bu mövzulara girməyək. Bəli. Zərgər Anar, dünən məni efirdən sonra bir nömrə yığdı. Yazılıb, Xuraman, Anar Hoqqa. Mən də deyirəm, ilahə pərverdik, yarı bu Anar kimdir? Açmışam telefonu, deyir, təşəkkür edirəm, səhər adımı çəkmişsiniz. Deyirəm, ay Anar, sən telefon nömrən mənim telefonumda niyə elə yazıldı görəsən, siz kimsiniz? Yadıma saldı ki, bizi İlham Namik Kamal tanış etmişdi tədbirlərin birində. Yadıma düşdü ki, İlham Namik Kamal demişdi ki, çox gözəl zərgərdir və həmin zərgər, hə, sən demə elə dünənki zərgər imiş, armuda səkanlarımızın üzərində Qızıldan Qız Qalası görürsünüz, dəyərli qonaqlar. Dünən Anar Şuşalı istirdi aparsın o stəkanı, qoymadıq. Çox gözəl hədiyə daha. Amma qızıl suyuna batırılmışdı, onu da soruşdum şəxsən. Yəni, təmiz qızıl deyil, qızıl suyuna batırılmışdı. Yeri gəlmişkən, hədiyəm də Anar bəydədir. Bugün xahiş edirəm, hədiyəmi mənə çatdırın. Təşəkkür edirik, bax bu, əl işi üçün. Xalq artisti Eminə Xallara və əfsanəvi gürcü müğənnisi Nani Breqvadze ilə ortaq dostları Vaxtan Kikabidzenin xatirəsinə dueti ifa etdilər. Strana Cvetova adlı mahnı 40 ildir sevilir. İfaçılar bəstəni gürcü dilində səsləndirdilər. Bu, Eminin ifasında ilk gürcü dilində olan mahnıdır. Müğənnilər mahnı üçün kamera qarşısına keçərək klip də çəkdirdilər. Sözü gələn ekran işi böyük maraqla qarşılandı. Emi qure, xoladı mən. Müğənni Elvin Babazadə Nurlan Təhməzliyə cavab verdi. Nurlan Təhməzli biraz sizə toxunub belə deyək. Söhbət yeni gənc çıxan müğənnilərdən düşdü. Starlıqdan söhbət düşdü. Mən sual verdim ki, sizcə, ümumiyyətlə, gənclər sırasında star varmı? Məsəl üçün, Elvin Babazadə starlığa doğru gedir. O dedi ki, yox, Elvin Babazadə star deyil. Yəni, bir mahnı ilə heç vaxt star oluna bilməz. Hətta konsert belə verə bilməz Elvin. Çünki hələ ki, starlığa çox uzun yol var. Elvin Babazadə 2013-cü ildən Azərbaycan hüdudlarından kənar bizim millətdən olmayan belə insanlara konsert verəndə bir çoxları hələ səhnədə yox idilər. Demək ki, uğurlu işlər görürəm ki, məni qıskanırlar. Bu qalmaqal hələ çox danışılacaq. Qoy təkəbürlü bilsinlər Elvini, amma Elvin bunun acı gerçəyi də deməlidir. Müasir,
pop estrada dünya standartlarına cevap veren bir mahnıyla 40 milyona yakın baxış yığan təktik müğənni varsa onlardan biri bizi. Biz kimlərinsə mahnılarından maşap düzəldib oxumuruq. Öz mahnılarımızla popülərləşmişik. Müğənni Zamiq Hüseynov Əfsanə adlı yeni mahnısına çəkdirdiyi klipini təqdim etdi. Bəstənin sözləri Orxan Qarabasma, musiqisi isə ifaçının elə özünə məxsusdur. Ekran işinin rejissorluğu Emin Muradova həvalə olundu. Hüseynovun bir neçə obrazda yer aldığı layihəsi Retro Havada lentə alındı. Sevgimiz bir əfsanədir. Prodüser aparıcı Tarix Əliyev yenidən prodüser kimi də fəaliyyət göstərəcək. İki müğənnidən təklif var. Bir xalq ərtisi, adlarını deməyəcəyim. Ola bilər, sentyabrdan başladım inşallah. Tarix Əliyev bu toylara gəlib getmək üçün. Türkiyədə yaşayan və fəaliyyət göstərən azərbaycanlı aktrisa Nəsrin Cavadzadə moda jurnalı üçün obyektiv qarşısına keçdi. Aktrisa jurnalın yayda toy buraxılışı üçün fotosesiya etdirdi. Nəsrinin çəkilişi üçün geyindiyi libaslar arasında transparant gəlinlik də yer aldı. O, şəkillərini sosial media hesabında izləyiciləri ilə bölüşərək qaçaq gəlin şərhini qeyd etdi. Aktrisanın şəkillərini bəyənənlərlə yanaşı tənqid edənlər də oldu. Namiq Qaraçuxurlu 14 illik fasilədən sonra yenidən konsert proqramı ilə sevənlərinin qarşısına çıxacaq. Biz isə onu məşq prosesində tutduq. Konsertlə bağlı ən özəl açıqlamalarını məhz bizim kameramız və mikrofonumuz önündə etdi. Mən daha çox arxayınam o insanlara ki, mənim mahnılarımı əzbərdən oxuyurlar. Necə ki, biz restoranlarda, konsertlərdə bunun şahidi oluruq. Düşünürəm ki, onlar üçün daha maraqlı olacaq. Deyir, bu dəfəki konsert çox fərqli olacaq. Hər şey canlı olacaq. Ən çox özəlliyi də odur ki, 14 ildə artıq mən solo konsert vermirəm. Bəzi səbəblərdən mən bunu izah eləmişəm vaxtıkən çox dələduzlar var idi bu sahədə və məni iyrəndirdilər bu sahədən, uzaqlaşdım. Bir neçə konsertlər olub ki, qonorarımı ödəməyiblər, böyük problemlər olub, amma indi nəhayət etibarlı insanlarla başlamışıq bu işi. Elə söhbət Qaraçuxurludan düşmüşkən, o bir neçə nostalji meyxanasına klip çəkdirdi. Ekran işi onun məşhur rəvayəti ilə başlayır. Sözü gedən klipi təqdim edirik. Qulaq asın cəmaət, mən danışım nəhayət. Bu məhəbbət aləmi çoxsuna vermiş qəmi. Mən də əzab çəkmişəm, çox istirab çəkmişəm. Kim gəlib də xoşuma, nə iş gəlib başıma. Yaş dola dola gözlərə, danışmışam sizlərə. Bəli, daha ətraflı isə bu şənbə günü 17.00-da Sözbazda izləyə biləcəksiniz. Və yeri gəlmişkən onu da deyim ki, bu həftə konsertlər həftəsidir. Sözbaz Sevda iki yerə böləcək inşallah. Ayın 15-i həm Ayaz Babayevin konsertinə çatsın, həm də Namiq Qaraçıxurlunun konsertinə çatsın. Və tezliklə də inşallah yolunu gözləyirəm Tural Məmmədlinin konsertinin. Vüsal Hacıyevin 27-si olan konsertindən sonra biz Turalla bu barədə də danışdıq. Dedim ki, bax, ötən il elədiyin konsertin dadı damağımdadır. Mən o konsertdən istəyirəm, qardaş. Qəşəng etin o konserti hər tərəfli, istər duyğusu ilə, istər musiqisi ilə, istər sənətçisi ilə, sənətə verilən dəyəri ilə. Yəni, o konsert möhtəşəmdir yəni. Var gücümdən yalnızdayım, əgər mənə də ehtiyac varsa orada, sevə-sevə yəni yalnızdayım. Amma Tural çox qəşəng öhdəsindən gəlmişdi. Təsəvvür edin ki, o ilk konsert idi də, ilk müəllif konsert idi. İndi nələr fikirləşir Allah bilir onu ki, bir az da ondan bir neçə dəfə yaxşı olması üçün elə bir hazırlığı, elə bir planı var. İnşallah, inşallah. Nə lazımdırsa, Tural özü də bilir ki, biz hər əlimizdən gələnlə, gəlməyənlə də onun yanındayıq. Eşq olsun ona. Salamlayıram buradan. Valla elə baxıram, səndən çox can yandıran yoxdur konsertdə. Nə mənada, belə yanaşma tərzinə görə deyirəm. Adam sənətkardır, necə yanaşmayasan? Sənətkardır. Yəni, bugün hamı çıxır sinəsinə döyür, mən buyam, mən oyam, qurban olum. Yəni, adam sənətkardır. Niyə də danışmayasan?
Yox, hər kəsin içi icazə vermir bəlkə də, nə bilim, belə... Biz öz içimizə, öz ürəyimizə cavab deyik. Mən təşəkkür edirəm Çikomuza. Təşəkkürümü bitirim ki, Rəhman Məmin ifaları maşallah yəni. 10 dəqiqə var ifamız. Uzun, ikisi bir yerdə 10 dəqiqə gəlir. Mən təşəkkür edirəm Çikoya. Çiko, növləri boldur, növləri çoxdur, çeşid-çeşid Çiko. Ən çox da bizə söhbətdə, qeybətdə, çay sırasında lazım olur. Çünki qeybət eləmir yonsa söhbətdir sadəcə olaraq. Söhbətin də axırı qeybət olur, əbəs yerə də sonluqları, yəni bət-bətlə bitmir. İdəyə də quzu kəsərəm mən. İdə Azərbaycanda 17 satış nöqtəsində fəaliyyət göstərir. Həm qalıcı ətirləri ilə seçilir, həm də onlayn sifarişlər də var. Dünyanın məşhur brendlərini də axtarsanız, Azərbaycan yerli brendi olan İdə də tapa bilərsiniz. Mən nəyə görə deyirəm? 2 aydan 3 aydan bir dəvət alıram qonağa. 2 aydan 3 aydan bir mənə bəs eləyir o İdəni verir. Bəs salam, bəs salam. Bizə Rəhman müəllimi çağırın 2 aydan 3 aydan. Bu mövsüm bunu ekonomla işlədin. Gələn mövsümdə görüşərik onda. Mizalli, minnətdaram sizə, əziz Mizalli ailəsi. Təşəkkürümü bildirirəm. Bəli, bu geyimə görə də düz biraz istidir, amma çox gözəl görünür. Öpürəm sizi, çox keyfiyyətlisiniz, çox gözəlsiniz və çox özəlsiniz. Hazırdır yeməyim. Sən bağışla. Tural Məmmədli və... Emin Sabitoğlu. Emin Sabitoğlu, Tural Məmmədli davamçıdır. Allah rəhmət eləsin Emin Sabitoğluya. Bütün musiqiləri bu cürdür. Bütün musiqiləri duyğulandırır insana. Və insan bilir ki, hər bir insan, indiyə kimi 86 milyard adam ölüb. Hər bir insan bundan sonra yaşayanlar bilirsən ki, öləcəm. Yeyanə tək bir neymətdir ki, hər kəs dadacaq bundan. Amma yenə adam var, pisliyindən də qalmır. Baxı, sanki... Xofluğundan da. Ona görə də Allah qəni-qəni rəhmət eləsin. Mənim oxşadırdılar, mən cavan vaxtım olanda Fəxrəddin Manafova. O vaxtı belə bir görüntüm var idi, ümumiyyətlə mənim. Yəni, onu da burada qeyd eləməmək mümkün deyək ki, çox gözəl bir... əsər yaradıblar və mən də onu musiqini Tural'ın köməkliyinin dilə gətirmişəm. Super. Çox sağ olun. Çox gözəl kompozisiyadır. Fəxrəddin Manafı da salamlayırıq buradan. Eşq olsun. Allah onu var eləsin. Ən böyük arzumdur. Fəxrəddin müəllimlə müsahibə etmək ən böyük arzumdur. Bunu da buradan dilə gətirmiş. Oğlum, ürəyinizə sağlıq. Çox sağ olun. Qəlbimizə sağlıq. Və bugün mənə bir dənə daha xoş oldu ki, saygı ilə bir yerdə bölüşdük bu verişi. Mən də çox xoş oldu əslində saygını görmək. Gəlib danışmağı bacaranla mən oturanda çox xoş olur mənə də. Yoxsa gəlir... İşi bilənlə. Sən də işi bilən insan başqa bir şeydir. Yox, qonaq olur ki, görürsün də ağzımdan 5 dənə heç nə, məsələn də bir ibrətamizmi deyim, bir dənə bir xoşa gələn heç nə çıxmır, elə ancaq tək sənətlə deyim. Bəlkə o xarakterləndir, ola bilərmi? Bir də sizin ifalarınıza, yəni ruhu ilə can qatan insan olmalıdır, sevməlidir. Minnətdaram. Mənim də proqramımda çox olur deyim. Çox olmuşum, mən çox istəyirəm, saygəni çox istəyirəm Allah. Çünki hər dəfə yeni iş gələndə, hər dəfə yeni, məsələn, çox ləzzət elədir, YouTube-da var da yəqin ki. Var. İndi mən biləm ki, mən indi evdə gedib, baxacaq. Məhz salam, bugün saygan itirdik. Hə, YouTube-da onu biraz araşdıracaq. Çünki bəlkə bu janr, bu tip, bu forma məni daha çox özünə cəlb eləyir. Bir də biraz acıq deyə belə musiqilərə. Tamamilə doğru. Tamamilə doğru. Biz nəyə görə? Çünki bunlar... Toyda istifadə olunmur. Olunmur, yox, olunmur. Bunlar o, nə bilim, restoranda, kafedə, orada-burada istifadə olunmur. Hər insan da anlaya biləcəyi bir şey. Bu günlər nə edirlər? Hansısa bir, nə bilim, indi İran olsun, Ərəb olsun, Türk olsun, nə bilim, Yunan olsun, hansısa bir ritmin üstündə bir dənə mahnı ifa eləyəcəklər, hə, mən bugün toyum var. Bu deyil, bundan hər şey bitmir. Bəlkə bu da lazımdır. Sənət musiqisi, başqa bir şey. Bu bəlkə ayaqlar, onlar indi oxunan mahnılar ayaqlar üçündür. Belə ifalar ürək üçündür. Ruh üçündür. Ruh üçündür. Ay, o da hər kəsdə var, amma eyni döyüntülərlə döyünmür təəssüflər olsun ki. Zümrüt, mən planımda nə var? Bunu düzdür, demirəm ki, yaşım çoxdur, qocalmışam. Xeyr, mən bugün haradasa 38-40 yaşında ruhumdayım, o ruhdayım.
Buna bir görüntülü, o filmden de istifadə eləyərəkdən, kadrlardan istəyirəm bir görüntülü buna bir. Şimdi qabaq adı cover. Klip idi, klip milip yox edin. Cover deyirlər ona. Bəli, cover hazırlayın. Bu çünkü soundtrack gedir. Həm də YouTube'da aktarışı da veriləndə, en azından o coverlar bizdə. Bir yaxud bir mövzuya toxunduq. Türkiye'deki o araştırmanı filan kadınlarla kişi arasında. Mən orada kalıp, Allah gecindən deyirsin ve həmişe demişim ki, həmişe demiş, yo yo başka şey deyirəm. Həmişe demişim ki, musiqiyə göre getirirəm söhbətimi. Həmişe deyirəm ki, əvvəla hamı üçün Allah gecindən versin. Allah mənim ömrümdən ilk öncə, onun ömrünün ilk öncə mənə toxunsun, dəyməsin xanıma. Deyir, mən dünyamı dəyişsəm, əgər səndən öncə bu musiqini mənim qəbir üstümdə deyir, o musiqini səsləndirərsən. Ha, bu neyse. Xahiş edirəm, kainata xoş kövrəldi göndərək. Belə gözəl bir bu günləri hava da gözəldir. Kainata xoş mesajlar göndərək. Bir yay günündə, hə. Ölüm düşünməyək, əksinə. Mənim üçün yaşa, yaşam düşünək, yaxşı yaşamağı düşünək. Üzümüz gülər, içimiz daxilimiz xoşbəxt. Ölüm eləmirəm, ölüm haqqı, zamanı gələndə onsuz da gedəcək. Ama Mən bizi hər bir yerdən izləyən izləyicilərimizi salamlayıram. Biz həmişə dünyanın hər bir yerində soydaşlarımızı salamlayırıq, vətəndaşlarımızı salamlayırıq. Öz canımızdan, qanımızdan olan izləyicilərimizi salamlayırıq. Hansı ki, hər yerdən bizə baxırlar. Belə baxa bilməsələr də deyir, sosial şəbəkələr tez girib baxırlar. Canlı bilirsiniz ki, onlayn olaraq da izləmək mümkündür. İndiki zəmanədə hər bir şey tapmaq mümkündür. Xarkovdan, hə Sevdə, Ukrayna Xarkovdan bizi izləyən Təranə xanım var hal-hazırda. Bizə baxırsa, buradan ona qucaq dolusu salamlarımızı çatdırırıq. Azərbaycanın, Bakının bu havasını kaşki sizə göndərə bilərdim. Bax, belə kameradan sizə çatdıra bilərdim. Təranə xanım, var olun, çox sağ olun ki, bizə dəyər verirsiniz. Harada olursunuzsa olun, gözünüz, diqqətiniz bizdədir. Bu da əlbəttə ki, bizi yalnız və yalnız sevindirək. Öpürəm buradan, Xarkovdan bizi izləyən Təranə xanımımızı. Salamlar. Bəli, biz oradan daha çox dostlarımız var. Xurama xan, bu nə üzüydü qoymuşsunuz bura? Bu mənim üzüyüm. Siz onu da götürün. Yox, təşəkkür edirəm. Mən əlini verdim, üzüyü bəs eləyəm. Yeməyimiz hazırdır. Hazırdır, bəli. Yay mövsümünə yaraşan ən gözəl şeydir də kartof qızartması. Bəli, qarın ne olur olsun. Kartof qızartmasının yayı, qışı yoxdur. Yan yayı, qışı yoxdur. Qışda turşu ilə yeyirsən, kökəlirsən. Yayda da pomidor xiyarla yeyirsən, yenə kökəlirsən. Əllərinə sağlıq. Çox sağ olun. Əllərinə sağlıq. Kartoşka qızarır da burada. Hə, burada kartofdur, yəni qarnir kimi. Qarnir kimi. İstəyirəm tam əzizsin. Amma əsas yeməyimiz oydu. Acı biber, qızarmış soğanlar və toyuğun sinə hissəsi klarda. Ay, nə gözəl. Onu da deyim ki, çox da kalorisi olmur. Necə? Dəvətliyim mi bizdə ora? Bəli, ölüsün üçün pişirdə o. Qızarsın sonra. Sizin üçün qonaqlarımız üçün. İşimizi. İşimizi bilək. Efe bitən kimi yaxınlaşırsınız. İşimizi bilək. Gözəl mətbəximizə və dadırsınız. Yəni, mən təşəkkür edirəm sizə. Var olun. Sayqa, bilmirəm nə düşünürsən. İçində nələri vurnuxdurursan. Nələrin savaşı gedir. Hansı hisslərin müharibəsi gedir. Bir hal-hazırda. Çünki əvvəla yaydı. İç dünyama da biraz sakitlik qatmışam. Artıq sağlamlığım yerində deyinə, o sağlamlığıma da biraz istirahat verirəm ki, qoy özünü o ritminə düşsün. Və içimdə məni yalnız düşündürən yaradcılığımdır. Hal-hazırda düzdür, bir neçə yerdən dəvətlər də var. İnanın ki, aparıcı kimi deyil, daha çox indi düşünürəm ki, öz layihələrimi həyata keçirdim. Əksinə, gənc kadr, maraqlı bir aparıcı yetişdirim. Çünki bilirsən ki, ASA adında bizim akademiyamız var idi, Media Akademiya. Onu yenidən İlhamə Novruzova ilə birlikdə biz təzdən bir də geri dönüş edirik. Güzel, katkılarınız varsa hamısı fəda olsun sizə. Televizyalara, radyolara, medianın hər bir sayəsinə yeni sens, yeni işçilər, yeni istedadlar gətirmək istəyirik. İnşallah, ona görə nə əksinə mən istəyirəm ki, bir proqram götürüm. Orada müxbiri də, aparıcısı da onları yeni insanlar yetişdirmək lazımdır. Aynə gözəl, çünki mən var idim, artıq getdim, siz varsınız. Siz də bir neçə ildən sonra öz yerinizi bir başqasına verəcəksiniz. Bəli. Amma savadlı kadrlara verəcək. İnşallah. Haradansa 2 manat tapıb, nə bilim, sponsor sayəsində, production sayəsində olmasın. Yox, sırf televiziya üçün yararlı insanlar lazımdır bizə. Sırf televiziya üçün
həqiqətən də peşəkarlar lazımdır. Təşəkkür edirik, sayqa. Rəhman müəllim, Allah sizi var eləsin.